لیسانس ادبیات با توز بید سابقینا جان بازیده آقای سفری من خواهش لیرم استاندار فرماندار امام جون من کارتمو بریم اونا 11 میل فقط اون مانان دو برخ دوانم چی؟ جورم نیچه جون زنده جلیه بلن 5 میلیون دایده بستم Maşallah, maşallah. Gözler işlendi de ben tezemmürde dedim. Dedim onunla mayendeler hamı değildi. Reisi gelip soruyacak, belirleyecek. Biz de arzumuz oldu ki, bəli, seyyiddi. Hani ola da peyamberdi memleketin bizim Suriye. Ben o vakit dedim, numayendeler ki, alnın dağılır, inqilabı giripler. Bunlar kote inqilab giripler. İçerileri casustu, can çıxardı. Oğrudu fasiddiler. Eller sabır. Bağışda xana hicrədən çıxa gedəcək deyə o nələn kənar quşədədir. Bizim məmləkətdən müşkəmiz, bizim məmləkətdən müşkəmiz, nə puldu, nə sərmayədir, nə mənabidir, nə irtibatatı xaricidir. Əvvəli müşkül məmləkət donz deyil, rant və fəsad. Bizdə bax, bizdə gəl, biləx bizim məsulumuz, bizdən huqalıq, necə ki, cipədə quru çövəyi əzərdik, şoru köküb qaşıqdan yiyərdik. Çün bilirdik, bizim məsulumuz şəhid Rəcaidir, şəhid Bahunərdir, onlar da bişimizin də gülürdə. Vəli əlan fası, təbəqin oturub məclisdə, özü qanun qorizdir, nümayəndə məqsayən namistani, qanunu sınırı xəttini cədəl ələ keçə heç. Sərbazın qulağının dibinə şimdə vurur, qanun qoruz eləyir. Həmən adamdan imtişar qarısı bizə qanun. Bizim müşkül budur, rəhbər də dedir, əcdahayı həfsət, gör əcdahayı həfsət, şimdi ki, rəhbərin də güc odasaq. Lənət olsun sizə. Bax, biz məsulları gələk bunu inləm belə dedim, özümüzü lazımdır, sabit eləməz. Xər ağa, mən inqilabiyyəmə xaricdən itibatım yoxdur. Mən sabit şov deyəm. Ağay məsul, sən özün sabit elə düz adamsan. Gələk bu məsulların deyəməyək, ixrac olmayalar. Qulağından tutub atarsan, səhri zoraliyə. Baz nişəsdi, baz nişəsdi, dad bəzən, həqqə tofər, yad bəzən. Baz nişəsdi, dad bəzən, həqqə tofər, yad bəzən. Baz nişəsdi, dad bəzən, həqqə tofər, yad bəzən.